Bir dəfəyə 10 ədədi yeyilən yumuşaq ən ideal ponçik reseptini sizin ilə paylaşıram. Heç kim deməsin ki, mən bu ponçikları yemərəm. Hazırlanması da çox rahatdır. İlkin olaraq ilıq südün üzərinə maya, şəkər tozu, duz, vanilin əlavə edib qarışdırdım. Daha sonra üzərinə yumurta və əridilmiş kərə yağı əlavə etdim. Ən sonda üzərinə hissə ələnmiş unu əlavə edib ələ yapışan yumuşaq bir xəmir yoğurdum. Xəmirin gözəlliyinə baxın. Xəmir mayalandıqdan sonra təxmini 1 sm qalınlıqda yayıb yumru formada kəsib ponçik forması verdim. Mətbəxdə əlinizin altında istənilən mətbəx əşyası ilə yumru formada kəsə bilərsiniz. Ponçikləri 5-10 dəqiqə gözlətdikdən sonra da bol duru yağda hər iki tərəfini qızartdım. Qızardıqdan sonra artıq yağını alması üçün kağız dəsmalının üzərinə qoydum. Mən Avranın kağız dəsmallarından istifadə etdim. Daha sonra yanında pürəngi bir çay dəmlədim. Burada da sizə kiçik bir lifehack verim. Çay dəmləyərkən videoda göründüyü kimi kağız dəsmalından istifadə edin. Çox rahatdır. Vəssalam. Dadlıdır. Mütləq hazırlayın. Sizə nuş olsun, mənə də xoş olsun.